ölkənin quru sərhədlərinin güya İranla ehtimal olunan müharibəyə görə bağlı saxlanmasını izah eləmək çox yersizdir, əsassızdır, məntiqsizdir. Birincisi, ölkə hər şey eləməlidir ki, əgər onun qonşusu ilə müharibə təhlükəsi varsa, o təhlükə aradan qaldırılsın. Quru sərhədləri bağlı saxlamaq bizə nə verər ki? Əgər Allah eləməsin, qonşuluğumuzda böyük bir ölkə ilə aramızda bir müharibə yaranarsa, güya İran ordusu bizim sərhədlərimizi keçməkdən ötürü bizim sərhəd buraxılış məntəqəsinə gələcəklər. Orada bizim şlaqbauma pasport təqdim edib keçəcəklər. Ona görə bu argument yaranmır. Yaxud belə ehtimal oluna bilər ki, onu orada burada danışırlar. İndi ictimailəşdiriblər bu mövqeyi. Hökumətə sərf edir ki, ictimailəşsin ki, cəmiyyətin böyük bir baskısı var hökumətə. Nəyə görə bu quru sərhədləri bağlı saxlanır? Ona görə də hökumət özü maraqlı olub ki, bu mövqe ictimailəşdirilsin. Bunlar axı bütün əslində xalqa zidd atdıqları addımları ümum xalq maraqları ad altında təqdim eləməyin ustasıdırlar. Az qala ölkənin sərvətlərinin korrupsiya yolu ilə mənimsənilməsini də milli maraqları müdafiə ilə izah edirlər. Necə ki, həmin o Qarabağdakı, məsələn, o aeroportların tikintisində olduğu kimi. İndi güya, indi mesaj verirlər ki, İranla müharibə ehtimalı ola bilər və İranın, məsələn, xəfiyyələri, nə bilim, casusları gələ bilməsin. İran elə gündədir ki, o öz xəfiyyələrinə təyyarə bileti ala bilməyir. O quru sərhədləri kasıb təbəqəyə üçün. Bilavasitə, belə deyək, təyyarə bileti almaq imkanında olmayan kasıb insanlar üçün önəmlidir. Yoxsa, məsələn, tutaq ki, lap nəzəri cəhətdən deyək ki, mən hesab eləmirəm ki, belə bir ehtimal var, amma nəzəri cəhətdən deyək ki, İranla münasibətlər o həddədir ki, hətta hərbi qarşıdurma ola bilər və İran öz casuslarını bura göndərmək istəyir. Onların hamısını hava yolları ilə göndərmək olmaz. İranın imkanı yoxdur təyyarə bileti almağa öz casuslarına, özünün himayə elədiyi adamlara. Bu nə qədər gülünç söhbətdir. Ona görə də deməli nə quru sərhədli pasportla gəlib keçmir müharibə eləyən ölkənin əskəri, hərbçisi, nə də casusu göndərmək üçün onun üçün bir neçə yüz dollar pul tapmaq çətin deyil ki, o öz casusunu hava yolları ilə göndərsin. Sən onsuz da quru sərhədləri açanda darvazaları, o qapıları taybatay açıb nəzarətsiz buraxmırsan ki, sənin sərhəd xidmətin onsuz da nəzarət edir ki, ölkənə kim gəlir. Yəni, necə hava yollarında sən nəzarət edirsən, elə quru yollarında da nəzarət edirsən. Kimisə ölkəyə buraxmaq istəmirsənsə, əlində əsas varsa, şübhə varsa onu buraxma. Necə ki, sən hava yolları ilə, təyyarə ilə gələndə buraxmaya bilərsən, quru yollarında da buraxmaya bilərsən. Görürsünüzmü, heç bir tənqidə dözmür həmin bu yanaşma. Amma quru yolların 3 il ərzində qapalı saxlanması Azərbaycan xalqına çox böyük zərb oldu. Təsəvvür edin ki, milyonlarla insanın həyatına mənfi təsir göstərdi. İlk növbədə həmin o sərhəd ticarətindən dolanan İranla, Gürcüstanla, Rusiya ilə bütün sərhəd bölgələrindəki insanlar uzun müddət demək olar ki, o sərhəd ticarəti ilə dolanırdılar. Bax, onlar üçün o ağır zərbə oldu. Xaricdə oxuyan, xüsusilə məsələn indi Türkiyədə daha çoxdur bizim oxuyan gənclərimiz. O tələbələrə və onların ailələrinə zülm edildi. Orada çox böyük bir problem oldu. Gürcüstanda yaşayan azərbaycanlılar üçün yüz minlərlə insandan gedir söhbət və o ailələr faktiki bölünüblər. Mənim şəxsən tanıdığım insanlar var. Ailənin yarısı Gürcüstanda, yarısı Azərbaycanda. İndi onlar deməli o sərhədli keçib bir-birinin xeyrində, şərində iştirak eləmək əvəzinə təzədən getməlidirlər deməli Azərbaycanla sərhəddən Borçalıdan Tiflisə, Tiflisdən təyyarə ilə uçmalıdırlar Bakıya, Bakıdan təzədən qayıtmalıdırlar, məsələn, tutaq ki, Qazaxa, Ağstafıya. Siz təsəvvür edirsiniz, aralarında 30-40 kilometr məsafə olan insanlar bir-birinin xeyrində, şərində iştirak eləməkdən ötürü 1000 kilometrlərlə məsafə qət eləməli və 1000 manatlarla xərç çəkməli olurlar. Bu qədər absurddur Azərbaycan hakimiyyətinin qərarları. İndi mən o virus barədə heç danışmaq istəmirəm, artıq ona hamı gülür. Bu biabırçılıqdır. Bütün dünyada COVID ilə bağlı pandemiya artıq başa çatıb. Beynəlxalq Ümum Dünya Səhiyyə Təşkilatı da artıq bildirib ki, bu məsələ öz təhlükəli mərhələsini başa vurub. Yalnız Azərbaycan hökuməti əl çəkmir COVID-dən ki, getmə amandır, getmə gözümdən, gedərəm özümdən. COVID-dən möhkəm-möhkəm yapışıblar, onu buraxmaq istəmirlər. Nəyə görə? Bəs əsl məqsəd nədir? Əsl məqsəd
pul kazanmalıdır. Ve ikinci məqsəd də Rusiyadan, o savaşdan canını qutarıb vətənə gəlmək istəyən kasıb təbəqənin yolunu bağlamaqdır ki, onlar gəlib Azərbaycanda işsizlərin sayını biraz da artırmasın, sosial gərginlik biraz da artmasın. Yəni burada bəli siyasi məqsəd var ki, Rusiyada çox sayılı Azərbaycanlılar var ki, onlar deməli çox yoxsuldular, kasıbdılar, təyyarə biletləri çox bahadır. Onlar bir sıra hallarda özlərinə gücləri çatmır ki, məsələn təyyarə biletləri alsınlar, Rusiyanı tərk eləsinlər. Onların yolu açıq olsaydı, çoxlu sayda insan qayıdardı Azərbaycana. Onları sanki inzibati qaydada qoymurlar Azərbaycana gəlməyə. Hökuməti az maraqlandırır ki, onları apararlar birdən müharibəyə, onlar o müharibənin qurbanı olar. Rusiyanın, Putinin işğalçılıq siyasətinin qurbanı olar, onları o maraqlandırmır. Amma burada hansısa bir siyasi gərginlikdə onlar da iştirak edə bilər nəzəri cəhətdən. Onsuz da burada güya Azərbaycanda yaşayan milyonlarla işsiz haqqını tələb eləyirmi ki, güya bir 100 mini də Rusiyadan gəlsə o haqqını tələb eləsin. Zaten siz Azərbaycanda elə bir repressiya mühiti yaratmışsınız ki, 3 milyondan artıq faktiki işsiz ölkədə səsini çıxara bilmir ki. Az çox danışan, etiraz eləyən, mən sizə deyim ki, əsasən orta təbəqənin nümayəndələrdir. Haradasa dolana bilən, iş gücü olan adamlardır çoxsu etiraz eləyənlərin. Elə bir zülüm, elə bir repressiya mühiti Azərbaycan hakimiyyəti yaradıb ki, həmin o işsiz, o əlin müavinətinə möhtac olmuş insan, işsizliyin müavinətinə möhtac olmuş insan heç səsini çıxara bilmir ki. Ona görə də saxta argumentdir. Amma real olaraq arxasında bu işin çoxlu pul qazanmaq durur. Necə qazanırlar bu pulu? Bir, həmin bax o sərhəd ticarətinin qarşısı alınanda o insanlar yediklərini, içdiklərini, paltarlarını, başqa məhsulları, hansını ki sərhəddən ucuz qiymətə gətirirlər, hardan alacaqlar? Ən müxtəlif ticarət şəbəkələrindən əksəriyyəti hansı ki onların bravolar başda olmaqla Paşa Holdingə məxsusdur. Hakim ailəyə, oliqarxlara məxsusdur. Deməli, bütün ticarət tətikləndi. Sərhəd ticarətini burada bu kasıblar üçün bağladılar. Yüz minlərlə, bəlkə milyonlarla insan üst tutdu rəsmən bu, deməli, topdan satış mərkəzlərinə. Həmin o ticarət mərkəzlərində ticarət canlandı. Pul kimə gəldi? Məlum ünvanlara getdi. İki, baxın, ötən ilin maraqlı statistikası var. 2022-ci ildə diqqət edən bu rəqəmə, Gürcüstana, hansı ki bizdən 3 dəfə az əhalisi var, 5,4 milyon nəfər turist gəlib. 5,4 milyon nəfər. Azərbaycana həmin il gəlib 1,6 milyon nəfər. 3,5 dəfə az Azərbaycana turist gəlib. Deməli, 3 dəfə az əhali, 3,5 dəfə çox turist cəlb eləyib Gürcüstana. Aşağı yuxarı təbiəti də oxşar, dənizi də oxşar, bütün başqa vasitələri oxşar demək olar ki. Amma qonşuluqda. Amma Gürcüstan həmin 5,4 milyon nəfər turistin gəlişindən 3,5 milyard dollar pul qazanıb. 3,5 milyard dollar bilirsiniz nə qədərdir? Bütün Azərbaycanın qeyri neft sektoru adı altında nəyi varsa, yəni neftdən qazdan başqa, bütün ixracatı 3 milyarda çatmır. Deməli, Gürcüstanın təkcə turizmdən qazancı Azərbaycanın bütün qeyri neft ixracatının hamısını üstələyir. Orada kənd təsərrüfatı da pomidordan pambığa qədər hamısı var. Orada deməli, birbaşa hakim ailəyə məxsus olan müəyyən istehsal sahələrinin İxracatı da var, siqaretdən tutaq ki, kimya məhsullarına qədər, alüminiumdan qızıla qədər. Hamısı bir yerdə ki, Azərbaycan, baxın, bu 10 milyonluq ölkə nə satırsa, on hamısının bir yerdə dəyəri Gürcüstanın tək turizmdən bir ildə qazandığından azdır. Görürsünüz, ölkə nələrdən məhrum edilir. Amma bəs indi sual yarana bilər ki, turizm də bunların əlindədir. Nəcəb turizmə belə zərbə vurublar? Turizm təbəqələşib. Bahalı turizm, hansı ki hakim ailə və oliqarxların əlindədir, o zərər görmür. Deməli, onlar əksinə, o 1,6 milyon insan Azərbaycana necə gəlib? Azalın və digər şirkətlərin, Azərbaycan şirkətlərinin vasitəsilə daha çox. Görün, onlar dəfələrlə baha qiymət ödəyiblər və təsadüfi deyil ki, Azal indi elan edir ki, bir ildə bu qədər o Azalın strukturlarında israf çox yüksək olur həmişə.
Amma bu qədər israfdan sonra rəsmən bəyan elədilər ki, 1 milyard manatdan artıq qazançları var. Bizə bir dəxli varmı? Xeyr. Büdcədən güzəşt edilir azala. Qiymətlər 4, 5, 6, 7 dəfə baha olur digər aviya şirkətlərdən. Deməli, Azalın aldığı beynəlxalq kreditlərə dövlət təminatı verilir, dövlət borcu hesab olunur. Və bütün bunlardan sonra təzədən deməli Azal, Azalın vasitəsilə hakim ailə və oliqarxlar pul qazanırlar. Və həmin o bahalı turistlər gəlib harada qalırlar? 5 ulduzlu otellərdə. Onlar kimə məxsusdur? Onu deməzlər. Hər kəs bilir ki, bu ölkədə 5 ulduzlu otellər də mütləq hakim ailə və ətrafındakı oliqarxlara məxsusdur. Deməli, həmin o bahalı, pullu turistlər, indi yer gəlmişkən, məsələn, indi bu Formula 1 üçündə gələnlər, onların hamısı o məlum şəbəkənin infrastrukturundan istifadə edir. Yəni, onlar gəlirlər bahalı biletlərlə azala xeyir verirlər. Gəlirlər burada bahalı otellərdə qalıb, yenə də hakim qruplaşmaya xeyir verirlər. Bahalı restoranlara gedirlər, yenə onlara xeyir verirlər. Bank xidmətində onların banklarından görürlər. Amma o kasıb təbəqənin, orta təbəqənin turisti gəlsəydi, o necə olacaqdı? O gəlib burada taksi xidmətindən istifadə edəcəkdi, müəyyən avtomobillər icarəyə götürəcəkdi, gedib tutaq ki, İsmaillıda, Qəbələdə, Lənkəranda, Göygöldə, müxtəlif yerlərdə evlər kirayəyə götürəcəkdi və kasıb insanlara da bundan nəsə düşəcəkdi. Orta təbəqə və daha kasıb insanlar da qazanacaqdılar. Yəni, məsələn, taksılaq aşağısın deyək ki, bu sektorda işləyən nə qədər xidmətçi, ofisiant, başqa xidmət sahələrində olan adamlar birdən-birə, məsələn, ölkəyə 3-4-5 milyon artıq adam gələndə görün nə qədər xidmət sahələrində iş yerləri yaranır. Həmin insanlardan kəsdilər bunu. Çünki özlərinin marağı artıqlaması ilə təmin olunur. Özlərinin marağı necə təmin olunur? Bahalı avia reislərlə, avia biletlərlə, həmin biletləri insanlara 3-5 dəfə artıq qiymətə satmaqla və özlərinin qurduqları həmin o bahalı turistik infrastrukturla. Orada dediyim kimi 4-5 ulduzlu otellərdən bahalı restoranlar şəbəkəsinə qədər hər şey daxildir, hamısı öz əllərindədir. Yəni, bu adamların tək dərdi var, daha çox qazanmaq. Deyə bilərsiniz ki, daha nə qədər olaraq, daha nələri yoxdur, daha nəyə nəzarət eləmirlər, onu artıq mən bilməm. Bu adamların gözü doymur. Heç zaman hesab eləmirlər ki, artıq bəsdir. Ona görə də quru sərhədlərinin indiyə qədər bağlı saxlanmasının görsək səbəbi daha çox pul qazanmaqdır və Rusiyadan həmin o bizim yoxsul çörək dalınca 70-100 minlərlə insanımızın rahatlıqla geri qayıdıb müharibədən yayılmasına imkan verməməkdir. Amma dediyim kimi, İranla bağlı məsələlər çox gülünc bəhanələrdir. Çünki İran istədiyi xəfiyyəsini 5-6 dəfə baha qiymətə də avia reislərlə Azərbaycana göndərə bilər nəzər cəhətdən və Allah eləməsin, sərhədimizi keçmək istəsə, deməli onun üçün heç bir ölkənin hərbçisi başqa bir ölkəyə təcavüz edəndə pasport kontrolundan keçmir. Bunu artıq uşaq da başa düşür. Ona görə də hesab edirəm ki, bu deyilənlər boş cəfəngiyatdır. Azərbaycan xalqına mənasız olaraq zülm edilir. Xüsusilə xaricdə oxuyan uşaqların ailələrinə zülm edilir. Müalicə üçün xaricə getməyə möhtac insanlara, bu adamlar milyonlarladır. Ölkənin səhiyyəsi bilirsiniz hansı vəziyyətdədir. Ölkə səhiyyəsindən imdad uma bilməyən, ölkədəki dərmanlardan imdad uma bilməyən milyonlarla insan üçün o həyat nəfəsliyi qapanıb. O insanlar gedirdilər, ucuz müalicə olunurdular, oradan özlərinə 5-6 aylıq dərman gətirirdilər. O imkanlar qapanıb Azərbaycanlılardan. Yəni, xalqı düşünən hökumət olsaydı, xalqın başına bu oyunu açmazdı. Ancaq Azərbaycan hakimiyyəti həmin bu pandemiyanın özündə eləyib dəyənək, Azərbaycan xalqının başında bu dəyənəkdən də istifadə eləməklə istədiyi oyunu açır.